Oktyobrun 1-dən qüvvəyə minən yeni qaydalara əsasən Azərbaycanda icazəsiz tikilən obyektlərin su təchizatı və kanalizasiya şəbəkəsinə, elektrik şəbəkəsinə və qaz şəbəkəsinə qanunsuz qoşulması ilə bağlı cəzalar sərtləşdirilir. Eyni zamanda Cinayət Məcəlləsinə edilən dəyişikliyə əsasən tələblərin pozulmasına görə təbii qaz, su, kanalizasiya, elektrik və ya istili enerji təchizatı müəssəələrinə vəzifəli şəxslərin məsuliyyəti də nəzərdə tutulur. Bu durum mənzillərin qiymətinə təsir edə bilərmi? Bizim medianın suallarını cavablandıran daşınmaz əmlak üzrə ekspert Ramil Qasımzadənin sözlərinə görə, edilən dəyişikliklə əsasən bundan sonra tikinti üçün icazə sənədi olmayan yaşayış və qey-yaşayış binalarına kommunal təchizad işləri həyata keçirilməyəcək. Bir sözlə bundan sonra tikiləcək həmin binalar və ya fərdi yaşayış evlərinin ilk növbədə torpağa dair sənədi olmalıdır ki, bu da ya icarə müqaviləsi ya da mülkiyyətə dair çıxarış sənədidir bundan başqa həm vətəndaşların tikəcəyi evin və ya qeyri yaşayış obyektinin lisenziyalaşdırılmış şirkət tərəfindən çəkilmiş eskiz layihəsi dövlət şəhərsalma və arxitektura komitəsi tərəfindən verilmiş tikintinin aparılması üçün razılıq sənədi olmalı və yaşadığı rayonun icra hakimiyyətinə bu barədə məlumat verilməlidir bundan sonra vətəndaş öz və torpağında tikinti işlərinə başlaya və tikdiyi evin kommunal təchizatı na həyata keçirə bilər. Ekspert hesab edir ki, bu məsələnin mənzillərin qiymətinə heç bir təsiri olmayacaq.